Vətən müharibəsində əsl qəhrəmanlıq göstərərək şəhadətə yüksəlmiş 24 yaşı tamam olan Kənan Həsənovun Salyan rayon Arxarası kəndində doğum günü qeyd olunub. Şəhid Həsənov Kənan Elşad oğlunun doğum günü Salyan rayon Arxarası kəndində qeyd olunub. Şəhid Kənanın 24 yaşı tamam oldu. Hələ bundan sonra da neçə-neçə belə ad günü keçiriləcək. Qalib ordunun qalib əskəri isə yenə 24 yaşında qalacaq. Həmişəlik, əbədilik. Vətən müharibəsi başlanan gündən öncə cəbhədə döyüşlərə atıldı. Ən uca zirvə olan şəhidlik zirvəsinə ucaldı. Doğum günündə Salyan rayon icra hakimiyyəti nümayəndələri, şəhidin ailəsi və rayon sakinləri iştirak ediblər. Ruhuna dualar oxunaraq mezarı önünə tər qərənfillər düzülüb. Taleyinə çoxları kimi vətəni sevmək, onun hər qarış torpağına bağlı olmaq istəyi yazılmış şəhid Kənan Həsənovun ömür yolları haqqında söhbət düşərkən o zaman bəlli olur ki, adı çəkilən bu igid oğul da məhz canını, qanını torpaqlarımızın bütövlüyü uğrunda qurban verməyə hazır olan vətən övladlarından biri olub. O elə körpə olarsan elə o deyirdi ki, mən indi görərsiniz, mən əsgər gedəcəm, vətən azad olacaq. Bu işğal altından azad olunacaq bizim vətənimiz. Dediyi kimi də oldu. O elə getdi, getdiyi gündən də vətənə bağlılığı o qədər idi ki, elə vətən azad olundu. Özü şəhid oldu, amma vətənə azad elədi. Mən qardaşımla fəxr edirəm. Onun qəhrəmanlıqları ilə, onun igidliyi ilə fəxr edirəm. Kənanla mən həmişə dost olmuşam. Çox yaxın olmuşuq. Qardaşlarım da əlavə çox yaxın dost olmuşuq. Biz Ayşə Məmmədli, Səmir Şahlaroğlu, Dünya TV.